Amerika Birleşmiş Ştatlarının Xəzər Siyasət Mərkəzinin nümayəndə heyəti işğaldan azad olunmuş Ağdam şəhərinə səfər etdi. Əvvəlcə Ağdam şəhər Cümə məscidinə gələn nümayəndə heyəti ermənilərin törətdikləri barbarlıqlarla tanış oldular. Onlara ermənilərin müharibə cinayətləri, mədəni, tarixi, dini abidələri məhv etmələri barədə məlumat verildi. Nümayəndə heyəti Ağdam şəhərinin mərkəzi küçəsində ermənilərin yerlə yeksan etdikləri binaların qalıqlarına baxıb, sonra Ağdam şəhərindəki imarət qəbirsanlığı ilə də tanış oldular. Əsas məqsədimiz odur ki, Azərbaycanda son Qarabağ müharibəsindən sonra yaranmış vəziyyətlə tanış olmaq, öz gözlərimizlə yaranmış vəziyyəti görmək, eyni zamanda Amerikaya qayıdanda buradakı yaranmış vəziyyətlə bağlı öz tərəfdaşlarımıza da məlumat verməkdir. Əlbəttə, pandemiya səbəbiylə uzun müddətdir buralara səfər etmək imkanımız yox idi, amma o şəraitdə müəyyən yaxşılaşma olduqdan sonra biz təyyarə ilə buraya gələ bildik və biz buraya gələrək öz gözlərimizlə vəziyyəti görmək istədik. Ağdamın yenidən tikilməsi, rekonstruksiyası və bütün proseslərin başa çatmasını böyük səbirsizliklə gözləyirəm. Bura gəlməzdən əvvəl dağıntılar haqqında məlumatım var idi. Lakin bura gəldikdən sonra dağıntının miqyasının geniş olduğunu gördüm. Bu adamı daha da heyrətləndirir. Buna baxmayaraq, ümidlər var. Bir neçə gün əvvəl təsadüfən Nizami Gəncəvi mərkəzində prezident İlham Əliyevlə bir yerdə olduq və onunla danışığımda Amerika Birləşmiş Ştatlarının Azərbaycanla Ermənistan arasında necə sülh yarada bilər və onu necə inkişaf etdirmək haqqında bir neçə sual verdim. Bu biraz vaxt alacaq. Bu iş səbir tələbidir. Lakin istəyirik ki, Azərbaycan və Ermənistan xalqları arasında onların layiq olduğu sülh yaransın və qalsın. Xəzər Siyasət Mərkəzinin nümayəndələri Ağdama səfər çərçivəsində Şahplaq qalasında da oldular. Səfər iştirakçılarına qalanın tarixi barədə məlumat verildi.